kanala abunə olmağı və bildirişlər açmağı unutma. Tak, Mario dünyasında keçdik, bəs qutarmadı. Nə deyir? Hələ tamamlanmayıb. Yox. Tak, növbəti hardadır? Bu nədir? Mayak. Getdik mayaka. Neçə dənə də vəbşə? 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. Uy bla. Uy bla. 22, 23, 24. Bla. Ay, mən axşama kimi burdayam ki. Getdik mayak. Tak. Nədir? Dəryada gər yoldu Nuhun gəmisi. Məqsəd nədir burada? Nə eləmək lazımdır? Lampışqanı çıxartdıq. Niyə çıxartdıq? Vəbşə, çıxartmalıydıq mı? Moby Dick. Moby Duck. Moby Dick əsərinə göndərmədir. Moby Dickdir o arasında, Moby Duck deyil. Tak, bunun içində qoymalıqdır lampanı. Məlum məsələ. Çünki mayakı bilmirsinizsə, bu deyə soruşsaz ki, bu qurğu nədir belə mıx kimi dayanıb dünyanın ortasında da orada da iceberg oynayır. Görürəm, iceberg görünür. Iceberg prostorda twerk oynayır. Və orada balaca gəmi görürəm. Bir dənə də gəmi görürəm. Yoxsa da icebergdim, yoxsa evdim o üzür. O nədir? Balaca qayalıqlar. Və bilsin, bu mayakdır. Mayakın məqsədi... Məlumdur ki, mayakın məqsədi gələn gəmiləri qayalıqlardan qorumaq. Burası da sual. Bəs bunu fırlamaq lazım deyil? Hə, fırlanır da bu. Gözdə görürüm. Məqsəd nədir babşə? Nə eləməliyik? Hədə götürsənə mi lanmış qanı? Hə. Amıq gəd amıq. Tak. Nə oldu? Əritdim icebergi. Sən öl əritdim. Yəni yox oldu icebergi. Hə, nə oldu? Gəmiyə iyi tutdum. Başqa. O nədir? Çıxa bilmirəm mayaqdan. Da, o nədir uzaqda? Allah, yox, bir tanə iceberg buradadır. Deməli, icebergi belə işıqla yandırmaq lazımdır. Yoxsa yerini dəyişirik biz, başa düşmürəm icebergin. Ya sonra üzür başqa yerdən çıxır sonra. Oy, aa. Bla, nə iceberg? Aa, bu balinaymış. Balinaymış twerk eləyən. Oy, bla, nə boyda ola bu? Gözünə zada bax. Gel gözünü çıxaraq onu. Ha, bu dəfə mayakımızı yiyəcək, bütün üdəcək, bax. Dereyə ağzına lüt tullanın, bax, indi o bizim üstümüzə tullanacaq, mayakı udacaq. Düz dedim. Matana, yerdə görürəm ta suyun içində. Twerk eləyir yenə suyun altında, prosto. Çıxmaq fikrin yoxdur sənin, amıq. Aya, burada? Yəni, mən onun quyruğunu orada gördüm axı. Ay bilə. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə. Nə qarşısan amıq? Ay, yox. Ay, yox. Baxmaq istəmirəm, ala, lampışqa. Tamam, gözünü çıxara bilmərəm indi bunun. Ay, amıq, nə istəyəm mənə? Mən sənə indi heç nə atamıram. Bu işləmir axı, mən nətər eləyim?
Ha, bildim. Bu böyle deyir. Yazığın gözünü çıxartdıq yenə də. İndi gəl bu dəfə bizim mayakı bizlə bir yerdə tutacaq bax. İki variantı var. Ya mayakın üstündə oturacaq ya da ki udacaq. Burası da hansı tərəfdən çıxacaq bu? Ay bilə. Sağ olun bəylər. Əsəb elədik. Balığı əsəb elədik. Ax, yaxşı, davam edək. Bu nədir? Bu da Minecraft-dır deyəsən. Ha, bu da Minecraft-dır. Bütün Minecraft oynayanlara gəlsin. Tak, bura nədir? Aha, biz deməli bunun başına çıxmalıyıq ki, bura tullanaq. Açıqdır, hədəf açıq aydındır. Sadəcə heykəl. Mən heykəl istəyirəm götürmək. Heykəl də axtarmaq lazımdır. Prosto da burdan bir sual yaranır. Mənə lazımdır mı o heykəl ümumiyyətlə? Harama soxacam o heykəli? Düzdür, tapdığımız hər şeyi soxmalı deyirik aramıza. Amma nə istəyən? Azından tapdığımız bir çox şeyi cibimizə soxa bilirik. Deməli, burdan qapı bağlıdır deyə burdan çıxırıq. Bu heç, bu məlumdur. Burdan... Aha, nə gözəl. Hep yarı yolda ölmək olmur, hardasa. Elə yarı yoldaca ölərdik, hardasa. Nəmi hardansa yıxılıb, hardasa boğulub. Məsələn, su var burada, suyun içində boğulmaq olmur. Tak, bu nədir? Bu lazım olacaq bizə yəqin ki. Tak. Tullanmaq, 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 tullanmaq. Bunu qoymaq, buradan bunun üstünə çıxmaq. Əlayəm, mən. Heç fikirləşmədən hamısını eləyirəm. Ya, avtomatik. O qədər oyun oynamışam ki. Ya, avtomatik bilirəm hamısını. Buradan nə eləmək lazımdır? Buradan belə getmək lazımdır. Yaxşı. Vah, vah, vah. Haa, vah. Amca, ha, ha. Ay, belə pis o başa düşdüm, ayırmaq lazımdır. Bunlar tərpənir. Bu, biz siz nəyə oxşadı? Vapşa, bu oyun. God of War oynamısınız PlayStation 2-də, 3-də. Heyf ki, mən 3-də oynamamışam, amma 2-də oynamışam. Vap köhnə versiyalarını, 1-2. Bax, o God of War-da da belə temalar çox olurdu. Belə anormal, anormal. Tullan bunun üstünə, tullan onun üstünə. Nəm, hoppan o tərəfə get. Bunu götür daşı, heykəli götür daşı. Bu arada təzə God of War var idi. Sonda, ən son çıxan PlayStation-da çıxdı, səhv eləmirəmsə. Şey olan. Balaca uşaq olan. Boy. Boy, nəm, get onu gətir. Uşağın adını heç, yəni oyun ərzində, uşağın adı deyəsən atırı idi də. Oyun ərzində bir dəfən yadıma gəlmir ki, uşağın adını çəksin. Boy. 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 Ha vaxt gəlsən, boy. Özə Kratos xiyar bir dəfən də görməyibdir. Dayı o boyda Yunan tanrılarının hamısını bir-bir tapıb. Əlini, qolunu, qıçını əlinə verəndə qopardıb. Yəni, məncə də adam üzməyə gülü qalmaz, gülməyə üzü qalmaz. Tak, burdan ara çıxmalıyıq, va, bir şey ümumiyyətlə. Düzmü çıxıram mən, va, bir şey. Düz çıxdım məncə. Məncə düz çıxdım. Bunu da avtomatik elədim əslində, yəni, mən gördüm çıxıntı var, çıxdım prosto. Heykəl meykəl axtarmıram. Qoy rədd olsun. Dayı, axotum yoxdur onu axtarmağa tək-tək. Qabağımıza çıxar götürərik. Qabağımıza çıxmaz. Burdan. Tak, sağ sol, sağ sol. Sola gedək yaxşı. Dayı, sola, sağa baxıb sola gedən adamlardanıq biz. Burdan belə gedək. Ümid eləyirəm burada məni nəsə öldürəcək. Çünki bir də yuxarıya qədər çıxmaq. Nə bilim. Axot. Axot lazımdır. Tak, sol sağ. Blə, bu labirintdir ki. Sol prosto şeydir. Doludur, bağlıdır. Dalandır ora, sonuncu dalan. Oh, heykəl. Gedək. Oh. Tak, heykəli nə inirəm bilmirəm. Yenə deyirəm, heykəl prosto mırta götürürəm. Var deyə götürürəm. Olmasa götürməyəcəkdim. Məlum məsələ. Tak, burdan... Tak, burada hara gəldik, çıxdıq biz. Labirint kimi bir yerdir bura. Aha, yenə yuxarı. Oha. Ah, oha. Ah.
Eşitirsiniz vaho. Ha. Əsəbi dayı kimi eləyirik. Dak, gedək görək. Dak, burada hara? Buradan da yuxarı. Küləyin səsini eşidirəm. Küləyin səsini eşidirəmsə deməli biz üzə yaxınlaşırıq yuxarılara. Dak, buradan ümid edirəm ki, hə, vəsio, çatdıq. Dayı heç ara baxmıram, şükür, tullan. Prosto X-in üstünə düşmədik də. Aha, Mag'ın yuxusu. Mag'ın yuxusuna giririk. Klaviatur, kompüter. Yəqin ki, məqsəd burada hansısa kompüteri yerə salmaqdır, hə? Söndür bunu. Oh, yedim. Niyə yedim? Tak, ofis işçisi. Bunu da ye, yaxşı. Oh, heykəl, götür. Kofe içmək olur. Ay bilə, kofem qutarıbıya bu arada. Gəm özümə kofe süsüm. Tak, siz yəqin ki, bilmirsiniz, amma mən hər dəfə sizin üçün oyun çəkəndə oturub bir stəkan kofe içirəm. Bura nədir? Pəncərəni bağlamaq. Bağlayıb nə pox yedim mən indi? Niyə bağladım? Ümumiyyətlə, niyə bağladım pəncərəni? Aha, mən pəncərəni bağladım, vəsio. Nə oldu ala? Problem müəyyən ol. Oo! Anladım. Get-gedə bura su dolur, fikir verin. Amma orada su qoymur yığılmağa. Və pəncərəni ona görə örtdük ki, aynadan çölə tökülməsin su. Deməli, növbəti hədəf buradakı deşiyi bağlamaqdır. Buradakı deşiyi də aha tərəfdən bağlamaq lazımdır. Ha, belə bir variant da var əslində buranı doldurmağın. Burası sual, buran aç görüm nə var burada, aç. Yox deşin. Bunu da aç, su. Aha, dispenserlər qoyun da suyu axtsın. Üstünə tökülmür, sonsuza qədər axmır. Ha, birdən su qutarar da, su bahalaşmaq qənaət edirik. Su bahalaşandan sonra oyunlar da dayı su şey eləmək istəmir. Suyu açıq saxlamaq istəmir. Tak, bura nəsə qapaq kimi bir şey lazımdır qoyum. Mahnı oxu. Ölürsə mahnı ilə ödək. Tak, bura qapaq basan bir şey lazımdır. Məncə bu belə olmaz. Hə, pisə o, məlum məsələ. Tam örtür bu. Tam örtür, yox, tam örtmədi. İndi tam örtdü. Davay. Tak, yenə su boşaldı. Deməli, yenə hardasa deşik var. Hə? Deyəsən başa düşdüm. Məqsəd bunu elə bir yerə qoymaqdır ki, yanğın söndürən onu söndürməsin. Elə deyil. Yoxsa... Hə, bir müddət qoyun kimi fikirləşdikdən sonra başa düşdüm ki, və doğrusu başa düşdüm, yox kəşf elədim ki, ya da kəşf eləməmişəm hələ. Allah rapardım, kompüterə qoydum. Tema nədir? Bu, kompüter yoxdur bu. Bunu elə bir yerə qoymaq lazımdır ki, bu su buna dəyməsin. Buna da su dəyməyən yer, baxırsan ki, bax, buralarda hardadır bu poxlar olmayan? Ya buralarda bir yerdədir, bax, buralarda bazada bir yerə qoyursan, yuxarı hündürə. Su ora dəymir. Ona görə bunu götürürəm, beləcənəz. Gətirəm, qoyuram polkaya. Qoya bilsəm təbii ki. Aha.
Все. Bakın indi, indi seyirə baxın. Все bax. Sönməyəcək. Necə yani? Yaxşı, alınmadım. Gəlin onda biz siz necə eləyək? Bu kofe maşınını elə belə bura qoymayıblar. Gəlin kofe maşınını götürün onda. Burası da indi bu tərəfə yoxlayaq da, gətirək. Ya nə? Gəlin bu küncə yoxlayaq. Məncə bu küncdə su dəyməyəcək ona. Hə, vəsio. Bu da belə. Bu da belə.